Maşallah, maşallah, maşallah. Gəncə şəhərində. Mikail Müşfiqdə. Enbəli tərəfdədir. Gözəl belə bir evimiz. Əşya ilə, məşya ilə bir yerdə. Heç əşyalar belə bir dəfə də olsun belə işlənməyib. Yəni bir dəfə. Yəni əşyalar təzə yığılıb bura, padvallıdır. Evimizlə sizi tanış edim. Evimiz ideal bir vəziyyətdədir. Həqiqətən çox bir ideal, gözəl, həqiqətən də gördüyünüz kimi məhəlləsidir. Çox super bir vəziyyətdir. Buradan girən kimi həmən zaldır. Qəşəng, səliqəli, super bir vəziyyətdədir. 3 spalni bir zaldan ibarətdir məhəlləmiz. Enbəli tərəfdədir. Tam ideal, çox gözəl. Allah olmayanlara da qismət eləsin. Allah sizlərə də var eləsin inşallah. Burada həmən girən kimi kombi sistemi evimiz, toplu poldu, super bir ideal vəziyyətdə. Gördüyünüz kimi burada kabina yeridir, duş kabina, sanitarıdır, adelni kombi otağıdır burada arkada. Gəlin indi burada otaqlarla sizi tanış edeyim. Burada həmən girən kimi səliqəli bir dənə belə otağımız super vəziyyətdə. Burada həmən bir otağımız. Nəzərinizə çatdırım ki, evimiz arxası küçədir. Evin arxası küçədir, yəni qaranlıq yer deyil. Evimizin torpağı gördüyünüz o boyda sahədədir, evin qabağı qədərdir. Bütün əşyalarla bir yerdə, hamısı bir yerdə verilir. Allah alana da, satana da xeyir versin, Allah olmayanlara da qismət. Evimizin qiyməti bugünkü gün tam kupça paketdir. Qiymət 185 min Azərbaycan manatından razılaşma ilə. Allah alana da, satana da xeyir versin, Allah olmayanlara da qismət eləsin inşallah. Çox sağ olun, minnətdarım hamınıza.